66 kilogram çeki derecesinde 3. dövüş geçirilir. Dedim ki bu çeki. 1. round. İlk 2 dövüşte Azerbaycan dövüş klubunun idmançıları galip geldiler. Pervin Musayev, Qəbələ idmançısı Fuad Musayevi məğlub edir. Bu çəkidə digər görüşdə isə Elbəy Əzizov, Neftçi İdman klubunun yetirməsi Kamran Qəhrəmanlıya qalib gəlib. İndi isə Azərbaycan döyüş klubunun daha bir yetirməsi Səbuhi Quliyev, Neftçi İdman klubunun nümayəndəsi Cəlal Mirzəpurla qarşılaşır. Cəlal Mirzəpur qırmızı rəngli geyimdədir. Onun geyiminin üstündə ağ naxışlar, ağ təsvirlər də var. Səbuhi Quliyev isə qeyri-adi bir geyimlə ringə çıxıb. Onun geyimində Braziliya bayrağının atributları var. Yəni bu yollar idmançıları bir-birlərindən asanlıqla ayırt eləmək olar. Səbuhi Quliyev indi üstünlük qazanmağa daha yaxındır. O parter vəziyyətində rəqibini müdafiə olunmağa məcbur edir. Qeyd edim ki, bu Azərbaycan döyüş klubunun artıq 7-ci idmançısıdır. 7 idmançıdan 5-i öz görüşünü qələbi ilə başa vurub, yalnız bir idmançı məqlubiyyətə uğrayıb. Elvin Quliyev 62 kilogram çəki dərəcəsində Sumqayıtlı Kamal Kazımova uduzub. İndi isə Səbuhi Quliyev də öz komanda yoldaşlarının qələbə estafetini davam etdirməyə hazırlaşır. Bundan sonra fələk komandanın daha bir üzvü Şahin Ramazanov da ringə çıxacaq. Qeyd edim ki, bununla belə artıq indidən hiss olunur ki, komandalar arasında müəyyən rəqabət yaranıb və bu da inkişafın bir göstəricisidir. Yəqin ki, hər halda bütün bunlarda Azərbaycan döyüş klubunun da öz xidmətləri var. Bəlkə də vaxtilə bu klubda mübarizə aparan idmançıların bir qismi Respublikamızın rayon yerlərində, müxtəlif şəhərlərdə, ayrı-ayrı bölmələrin işində çalışırlar, bəlkə də öz köməkliklərini göstərirlər. Belə bir təcrübə varmış hər yerində. Bəli, deməli Azərbaycan Fight Club dediyim kimi öz-özündə Azərbaycanın yığmasını təmsil edir və bugünkü günü həmən idmançılar bizdə təzə yarandı TT Fight Club. O klubun döyüş meydanında reklamlarını görürsünüz. Yeni yaranıb, indi o klubun idmançıları çıxacaq. Əlbəttə ki, Azərbaycan Fight Club çalışır ki, rəqabət yaratsın özünə. Mən açıq deyim ki, mən istəyirəm ki, bu idmanı gördüyünüz kimi salondakı insanlar, məsəl üçün bu idmana olan maraq, mən deyərdim, 21-ci əsrin idman növlərinin ən populyar idman növlərindən biri də MMA-dır və ümumiyyətlə o Azərbaycanda inkişaf etməlidir və daim olaraq mən deyirəm ki, bəli, qarışıq döyüş növləri, o tək mənim adımla bağlı olmalı deyil, ümumiyyətlə başqa klublar yetişməlidir, yetişdirilməlidir. Sabahlarım mən yoxam nə olacaq, şəhətməm. Yəni, ona görə mütləq qullar mütləq inkişaf eləməlidir. Bu hamısı əlbəttə ki, bizim Azərbaycan üçündür, bu vətən üçündür, bu torpaq üçündür. Mütləq igid döyüşləri olmalıdır. Biz daimi olaraq izləyirik. Rusiyada şəxsən Rusiyanın prezidenti Vladimir Putin bunu nəzarətdə saxlayır. Bir ara Dağıstanda çox onlar populyar oldu. Çeçenləri durdular. İndi hal-hazırda Çeçenistanda güclü qullar yaradır. Berkut və Ahmet Kadrov adına olan qullar açırlar və onlar da yüksək bir sırayışla ilərli gedirlər. Bizdə də ki, istəyirik ki, bu klublar açılsın və əlbəttə ki, idmançılarımız Azərbaycanı təmsil etsinlər və layiqincə. Biz daim olaraq izləyəndə şərəflə deyək ki, bəli, Azərbaycanlıdır. Şəhriyə müəllim, bəzən tamaşaçıları elə idman həvəsiyyarlarının özlərini də əsasən bir məsələ daha çox düşünürlər. Yəni, bu idman növü... Hörmətlə fəllərlə cənablar, 66 kilogram çəki dərəcəsində izlədiyiniz döyüşün qalibi, Azərbaycan döyüş klubunun təmsilçisi. Ladies and gentlemen, the winner in 66 kilogram weight category is a fighter representing Azerbaijan Fight Club, Səbuhi Quliyev. Verənlər də olur. Amma bu idman növü sizcə yenipə və gənclərimizin hazırlığına hansı təsiri göstərə bilər?